Yeniliklerle bağlı Müdafiə Nazirliyində yeniliklerle bağlı çok bir ciddi, çok ciddi açıklama var. Mən bunu xüsusi təhlil etmək istəyirdim. Xüsusi təhlil etmək istəyirdim dostlar, ama dünən bu materiallar yayıldı. Sadəcə dünən 3 dəfə olmuşam canlı yayımda. Davam edirəm əziz dostlar. Siz sual verirsiniz mənə. Deyirsiniz ki, kimdir günahkar? Ordu ilə bağlı qəbul olmuş qanunlara görə. Cavabın deyirəm. Ordu mənsubları. Ordu ilə bağlı ixtisaslaşmış zabitlər, ehtiyatlı olanlar ve size hələ də elə gəlir ki, hardansa bu saha üzrə bir ağatlı oğlan gələcək, mənim hüququmu müdafiə eləyəcək. Əslində elə deyil. Sən izah verməlisən. Ən çox əziyyəti çəkən ordu, zabit, o zabitlər ki, postlarda əsgərlərdən düşüb posta dağ yerində de həftədə bir dəfə əsgər çimir, 10 gündən bir çimir, qar yağır tutur, 2 metrə qar bəzən bir həftə çimmək olmur. Gedib orada nöqsan axtarır, o əsgərdən bit axtarır, biri axtarır, ama milyonlar yeyirlər. Milyonlar. Hansısa zabit öz maaşı ilə gedib əsgərin vəziyyətini yaxşılaşdırır, gəlib deyir, pardon alırsan bu pulu? Halbuki o pullar köçürülməlidir orada. Köçürülməliydi. İndi görün, nə qədər pullar yeyiblər, illərlə nə qədər pullar yeyilib. 2019, 2017, 2018. İndi baxın, ona Land Rover'i əynindəki şalvarı mən almışam. Baxın, Silahlı Qüvvələrin Təlim və Tədris Mərkəzinin Maliyyə Xidmətinin sabiq rəisi Polkovnik Leytinant Rəşad Məlikzadənin cinayət işi üzrə məhkəmə istintaqı başlayıb. Qafqaz İnfonun məlumatına görə Bakı Hərbi Məhkəməsində hakim Rafiq Abbasovun sədrliyi ilə keçirilən iclasda prokuror ittiham aktını elan edib. İttihamda deyilir ki, Müttəhim Məlikzadə 2017-ci ildən başlayaraq Ensaylı Hərbi Hissədə və TTM-dəki xidmət dövründə hərbçilərin əmək haqlarının ödənilməsini təmin etmək, dövlətin ayırdığı vəsaitin qanuna uyğun istifadə etmək, şəxsi heyətin düzgün mükafatlandırılmasını nəzarətdə saxlamaq, maliyyə təsərrüfatına nəzarət etmək və digər vəzifə səlahiyyətlərinin əksini olaraq əvvəlcədən əlbir olan bir qrup şəxslə cinayətkar əlaqəyə girərək xüsusilə küllü miqdarda mənimsəməyə yol verib. O, ümumilikdə 9.369.411.000 manat dövlət vəsaitinin müəyyən şəxslərin adına açdığı plastik kartlara köçülüb, həmin vəsaitlər nağdlaşdırılaraq mənimsənilib. Hətta ölü kartlar yaradılmışlar, ölü kartlar. Məlikzadə verilmiş ittihama münasibətdə özünü qismən təqsirli bilir. Qismən ona görə ki, mənimsəmə məbləği ilə razılaşmır. Məlikzadə iclasın davamında sərbəst ifadə verib, o özünün də müəyyən qədər mənimsəməyə yol verdiyini etiraf edib, lakin 9 milyondan çox vəsaitin böyük hissəsini rəhbərliyə verdiyini deyib. Sərbəst ifadənin gelişində məlum olub ki, Məlikzadə rəhbərlik dedikdə Müdafiə Nazirliyinin Maliyyə Büdcə İdarəsinin Təftiş Şöbəsinin sabiq rəisi Rafael Xəlafov, eyni idarənin Maliyyəşmə Şöbəsinin sabiq rəisi Nəriman Cabbarovu nəzərdə tutur. Rafael Xəlafov özü də istintaq aparılan cinayət işi üzrə ittiham edilir. Onun haqqında ibtidai istintaq davam edir. Təqsirləndirilən şəxs xidmət dövründə mənimsəmənin hansı formada aparılmasından da danışıb. 20% maliyyələşməyə, 40% təftişə, 40% özümə.
En sayılı hərbi hissənin maliyyə rəisi işlədiyim 1 il ərzində 2 dəfə yoxlama olub. 153.600 manatı birinci də, 849.000 manat ikinci yoxlamada mənimsəmə aşkar edilib. 2 dəfə Azər Məmmədov hissədə təftiş aparıb. 153.600 manat 3 yerə bölünüb. 20% maliyyələşməyə, 40% təftişə, 40% də mənim özümə qalıb. Təftişin payına düşən 92.000 manatı şəxsən Azər Məmmədova vermişəm. Həmin ərəfədə bir maraqlı məqam da oldu. Hərbi hissədə təftiş gedə-gedə nazirlikdən inspeksiya yoxlaması gəldi. Elə bil ki, yoxlamanın üstünə yoxlama. Götürüb Rafail Xalafovu yığdım. Dedim, bəs bu nə məsələdir? Dedi ki, narahat olma, 15.000 manat göndərərsən, səni yoxlamayacaqlar. Elə bu danışıqdan biraz sonra yoxlama çəkilib getdi. Söz verdiyim pulu da Xalafova şəxsən verdim. Amma Rafail ilkin istintaqda birinci üstləşməmizdə 15 mini aldığını etiraf etsə də sonra inkar etdi. Yekun olaraq deyə bilərəm ki, en saylı hərbi hissədə birinci yoxlamada mənimsənilən 153.600 manatdan 46.620 manat şəxsən özümə qalıb. Qalan vəsaitdə dediyim kimi bölünüb, ikinci yoxlamada eyni qaydada bölünüb, həmin yoxlamada 800 mindən artıq mənimsəmə ortaya çıxıb. Oradan da mənə 209.141 min manat çatıb, bu pullarda qəpinə kimi ödəməyə hazıram. İttihamda göstərilən məbləğin qalan hissəsi müttəhim təlim və tədris mərkəzində işlədiyi dövrə aiddir. Təqsirləndirilən şəxsin dediyinə görə, mənimsəmədən əlavə ildə bir dəfə xüsusi tapşırıqlar alıb. Bu tapşırıqlara görə bir dəfə Rafail Xalafova 150 min, Nəriman Zabbarova 100 min manat pul verib, həmin pullarda mənimsəmə kimi qeyd edilib. Məlikzadə və Maliyyə Büdcə İdarəsinin sabiq rəisi General Nizami Məmmədov və bununla bircə ittiham edilənlər kimi Rafail Xalafovdan şikayətlənib, onun əsas figur olduğu halda hər şeyi boynundan atdığını deyib. Bu əsərin baş qəhrəmanı Rafail Xalafovdur. Rafail indi boyunda almır, amma bu əsəri o yazıb, əsərin qəhrəmanı da odur. Mən onun üçün çox şey eləmişəm, onun Land Rover markalı avtomobilini mən almışam. Mənim dostum Almaniyadan avtomobil gətirirdi, Rafail də bunu bilirdi, dedi ki, rəislər Land Rover sürür, mən də ondan istəyirəm, 78.000 manat pul sahib verdim o maşına. Bundan başqa Rafailə 18.000 manatlıq paltar almışam, yadımdadır. Bir dəfə də qohum əməliyyat olundu, 8.000 manat da onun, onda mən verdim. Oğlunun evinə mebel yığdırdı, onun da 2.000 manatını mən verdim. Çox şey demək istəmirəm, ayıbdır. Amma onun əyninə geyindiyi şalvarın da pulunu mən vermişəm. Bax nə. Mən bunları demək istəmirdim, amma gördüm ki, at kimi üzümə durur. Məcbur qaldım, gəlsin bura, üzləşmədə onu ifşa edəcəm. Müttəhim sərbəst ifadəsinin sonunda qeyd edib ki, mənimsənilən ümumi məbləğin 7 milyon 692 min manatı təftiş, maliyyələşmə və xüsusi tapşırıqlara verib, 1 milyon 396 min manatı özünə qalıb. Prokuror Vüsal Əliyevi maraqlandıran məsələlərdən biri, müttəhimə xüsusi tapşırıqların kim tərəfindən verilməsi olub. Məlikzadə ona tapşırığı Rafail Xarafovun verdiyini, amma xüsusi tapşırıq nə demək olduğunu heç vaxt soruşmadığını deyib. Xüsusi tapşırıq. Müttəhim vəkil Vüqar Kazımovun sualını cavablandırarkən məlum olub ki, onun ilk dəfə maliyyə rəisi vəzifəsinə elə Rafail Xalafov düzəldib. Vəkil Kazımovun indi kimlər səndən aldıqları pulları boynundan atır sualına müvəkkil Rafail Xalafov və Cabbarov deyə cavab verib. Proses gələn həftə davam etdiriləcək. Qeyd edək ki, 2022-ci ilin əvvəllərində Dövlət Təhlükəsizlik Xidməti Müdafiə Nazirinin qanun pozuntuları ilə bağlı əməliyyat keçirib, iş üzrə cinayət məsuliyyətinə cəlb edən zabitlərə qarşı Cinayət Məcəlləsinin 179.4-cü xüsusilə külli miqdarda mənimsəmə və 313-cü vəzifə saxtakarlığı maddələri ilə ittiham elan olunub. Əziz tamaşaçılar, sözü gedən mövzularla bağlı bilgisi olan, əlaqəsi olan, informasiyası olan varsa efirdən gəlib danışa bilər. Mən bildiyim qədər
Bu şəxslər ki, müttəhimlər küçüsündə əyləşib, onların özünün də etirafına görə bu oyunları quranlar hələ də vəzifədədirlər. Hətta Müdafiə Nazirliyində mühüm vəzifələrdə çalışan şəxslər də var ki, bunlar qurbanlıqdır. Uzun illər hörümçək toru qurublar, bu şəxslər dövlətin milyonlarla pulunu yeyiblər. Hələ bu bilinən, etiraf olunan, bəlkə də bundan sonra daha sensasiyalı bir açıqlamalar olacaq. Bir daha xatırladıram ki, əziz dostlar, mövzu ilə bağlı məlumatı olanlar varsa, yaza bilər, göndərə bilərsiniz efirə, yaza bilərsiniz və hətta çıxış edə bilərsiniz. Hətta belə deyək də, kimsə günahsız tutulubsa, həm günahsız tutulanlar, həm də günahı olanlar. Mən efir vaxtı verə bilərəm. Amma yenə deyirəm, bildiyim qədər hörümçək torunu quranlardan hələ də müttəhimlər üstünə çıxarılmayanlar var. Mən inanıram ki, bunu dövlət tapacaq. Aidiyyat orqanlar hər kəsi məhşər ayağına çəkəcəklər ki, sən dövlətin pulun niyə yemsən? Xüsusi olaraq Müdafiə Nazirliyinin, əsgərin pulun. Belə, əziz tamaşaçılar, bəyənin, paylaşın, kanala abunə olmağı unutmayın. Görək, tamaşaçılar nə yazır?